Dünyada 65 milyon insan epilepsiya xəstəliyindən əziyyət çəkir. Təxminən hər 26 insandan biri epilepsiya xəstəliyinə tutula bilir. Azərbaycan əhalisinin 2%-nə qədəri epilepsiya xəstəliyinə əziyyət çəkir. Bu o deməkdir ki, ölkəmizdə 90 mindən çox epilepsi xəstəsi vardır. Təəssüflə qeyd etmək istəyirəm ki, hər il ölkəmizdə 1500-ə qədər insan epilepsiya xəstəliyinin fəsadlarından dünyasını dəyişir. Bu, yenidoğan ölümündən təxminən 6 dəfə daha çoxdur. Hər 3 epilepsi xəstəsindən biri vaxtında və doğru müalicəsini almasına baxmayaraq, qıcılmalara davam etməkdədir.